Yeni dövlət proqramının əsas məqsədi qida təhlükəsizliyi sahəsində norma və standartları beynəlxalq tələblərə uyğunlaşdırmaq, əhalinin təhlükəsiz və keyfiyyətli qida ilə təminatını yaxşılaşdırmaqdır. Bu fikirlər Azərbaycanda qida təhlükəsizliyinin təmin edilməsinə dair 2019-2025-ci illər üçün dövlət proqramının təqdimatına həsr olunmuş dərimi masada səsləndirilib. Çıxış edənlər bildiriblər ki, proqramda qida təhlükəsizliyinin və keyfiyyətinin artırılması ilə rəqabət qabiliyyətliyin və xarici bazarlara ixrac potensialının artırılması, kənd təsərrüfatında istifadə olunan aqrokimyəvi maddələrə, bitki mühafizəsi və vasitələrinə və baytarlıq preparatlarına nəzarət tədbirlərinin gücləndirilməsi əsas hədəf kimi götürülüb. Həmçinin qeyd edilib ki, sahibkarlarla əməkdaşlıq şəraitində qida təhlükəsizliyi üzrə qanunvericiliyin tələblərinə əməl olunması, ictimai nəzarət mexanizminin səmərəli tətbiqi və istehlakçıların hüquqlarının qabaqcıl təcrübələr əsasında təmin edilməsi dövlət proqramının əsas məqsədlərindən. Dövlət proqramı özündə əsasən 12 strateji istiqaməti əks elətdirir. Bu istiqamətlər ilk öncə beynəlxalq standartların öyrənilməsi və Azərbaycanda qida təhlükəsizliyi sahəsində həmin beynəlxalq standartların tətbiq olunmasıdır. Bitki sağlamlığı və fitosanitar nəzarət sisteminin, heyvan sağlamlığı və baytarlıq nəzarət sisteminin, qida təhlükəsizliyinin, nəzarət sisteminin və tənzimlənmə sisteminin ən müasir standartlara uyğun şəkildə Azərbaycanda tətbiq olunmasıdır.